Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü çərçivəsində müstəmləkəçiliyin tamamilə aradan qaldırılmasına doğru mövzusuna həsr olunan tədbir keçirilib. İştirakçılar Fransanın müasir müstəmləkəçilik siyasətinin aradan qaldırılması yolları Afrika qitəsində və dünyanın müxtəlif regionlarında de-facto mövcud olan köləliyin kökünün kəsilməsi üçün zəruri adımların atılması istiqamətində fikir mübadiləsi aparıblar. Fransanın müstəmləkə siyasətinə məruz qalırıq. Hökumətin strategiyası yerli Martinik sakinlərini fransızlarla əvəz etməkdir. Bu, demografik vəziyyəti dəyişməkdir. Martinikin azadlığı partiyasının nümayəndəsi Luc Francis Carole qoşulmama hərəkatının iclası çərçivəsində keçirilən konfransda belə deyib. O, Martinika xalqına qarşı törədilən soyqırımlardan da danışıb. C'est parce qu'il y a des prédispositions ethniques.